Kamera kara düşüyorum. Ya da bir şey yapıyoruz mu? Karazım sen mi? Assalamu alaikum. Ben adım Atacan Ali Bahtiyar. Yaşım 29'da Ürgen Şahri'den ben. Soğan tədbirkarlık, xüsusikarxan rəhbəri mən. Hazırki payda data okul mərkəzində video montaj kursunda tələb alıb mən. Video montaj sahəsinə qızıqışım özü kiçikənəlik vaxtımdan bana var. Lakin hayat şunun bop getdi, tədbirkarlık sahəsinə ötüb getdik, sağda sahəsində işləmə özüm. Lakin bərabər şu qızıqış aynən sahəyə boğandan keyin bərabər şu yürəkdən bir çetində var idi sahəyə ötüş deyən niyyət şunun nə var idi bərabər. Köp sahanın içinde şu sahanın bağlılığını görüp kızıkıp açık derse gelip gördüm. Açık derste ötkenden keyin ben köp icabi fikirle payda buldum. Ben de okul merkezi hakkında. Doğru hayatta dım terapçan adam bulanım için ahir önce okşana başında önce iş ansım yok adı ne için desem morut ne o kadar gap tapıp yetermen diye oy var adı başında. Lekin yine hazır birinci ayımız değerli tüyap var yaptı adı yine iki ay okşamız var. Lekin birinci aydan keyin uşun niyetle payda buldu. İşte okuş 3 ay emez, daha 6 ay bozsam az din bot tuttum. Hani şun dese köprak köprak yenem örgenim. Özümle sakama indi geri yatırganım, özüm sizi tutma. Okuş, talim cereyalları, okuş, örgetiş, emmesi dım yukarı derecede, sıfetli. Kütkenim denem yukarı derecede, okutucular öte profesyonel. Özün işin ustaları, bu derece konfortlu kütme verin. Şimdi 2 aylık kursta biz o yenge taza programmalar ötəmiz. After Effects, Cinema 4D. Şunlara ötəmiz. Ucu intiqlik bilən kütüb durmuz. Premiere Pro'nu xudaq alası ucu profesionalini bir ayın içində örgənib çıxdıq. Qiyin gəl, bir ayda bu profesionalini örgənişədi. Ləkin örgənib çıxdıq şuna. İndi ki, yenge 2 ayda xudaq alası şu After Effects, Cinema 4D'nəm yukarı sifətli işləb bir adamın dərəcədə örgənib çıxıb. Umumi iş saxamını özgərtirəcək mən. Sükarxana rəhbər boşuna qaramazsan, öz tədbirkarlık fəaliyyətimi toxtadıb, aynən işi saxa, video montaj saxasına, vizual effektlər, grafikə saxasına ötüşünü niyyət qılıb qoydum.